Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İran ve Ermənistanın birlikte Azerbaycan'a karşı hərbi hücuma hazırlaşması barədə məlumat yayılıb. Sözgedən xəbəri haqqına saytı yazıb. Bildirilib ki, yeni təxribatın hazırlanmasında və reallaşmasında İran İslam İnqilabı Keşikçiləri Korpusunun 30 hərbçisindən ibarət təxribat qrupu iştirak edəcək. İddiaya görə təxribat qrupu hücuma Azərbaycanın Laçın ve Qubadlı rayonları istiqamətində etməyi planlaşdırır. Məsələ ilə bağlı Milli Məclisin deputatı Hikmət Məmmədov Big Azı açıqlamasında bildirib ki, İran ve Ermənistandan her cür radikal addım gözləmək mümkündür ve buna görə də bu informasiya tamamilə doğru ola bilər. İranın Ermənistanla birlikdə Azərbaycana qarşı hərbi hücumu təşkil etmək niyyəti real ola bilər. Çünki bu ilk belə hadisə deyil. 2022-ci il 13 sentyabr tarixində də Ermənistan Azərbaycana qarşı hərbi təxribat edən zaman İranın xüsusi təyinatlı Sepah üzvlərinin bu prosesdə iştirak etdiyi ilə bağlı hələ o zaman məlumatlar yayılmışdı. Bundan əlavə 44 günlük müharibədə də İran hərbçilərinin ermənilərlə birgə hərəkət etməsinə şahidlik etdik. Eyni zamanda təkcə birbaşa hərbi əməliyyatlarda deyil, dolayısıyla Azərbaycana qarşı hərbi kəşfiyyat əməliyyatlarından da İranın Ermənistanla əməkdaşlıq etdiyini bilirik. Ona görə də hazırda realdır ki, Ermənistanla birlikdə məhz Laçın və Qubadlı istiqamətində Sepahın xüsusi dəstəsi ilə təşkil olunmuş hücum əməliyyatı reallaşdırılsın. Bu informasiya tamamilə doğru ola bilər. Düşünürəm ki, burada İranın öz məqsədləri var. Bu və digər formada İran Azərbaycanın yaratdığı reallığı qəbul etmir. Ən müxtəlif formalarla buna qarşı çıxır. Eləcə də Azərbaycanın İrandakı səfirliyinə qarşı törədilən terror aktı da bunun ən bariz təsdiqlərindən biridir. İkinci şübhələri daha da dərinləşdirən məsələlərdən biri ondan ibarətdir ki, Azərbaycan mətbuatında bununla bağlı informasiyalar yayılar yayılmaz güc olaraq Ermənistanın Müdafiə Nazirliyi həyəcanlı şəkildə bəyanat yaydı ki, bu tamamilə yalandır. Bundan sonra Ermənistanın digər rəsmiləri də bu xəbərin yalan olması ilə bağlı fikirlər bildirdilər. Yəni dərhal reaksiya verdilər. Bu da mümkün birgə əməliyyatla bağlı hansısa proseslərin cəryan etdiyini göstəricisi hesab edilə bilər. Ona görə də əlbəttə biz bilirik ki, regionda İran-Ermənistan tandemi var. Bunu da dünyada artıq hər kəs bilir. Azərbaycan xalqı da İranda yaşayan soydaşlarımız da. Biz də bilirik ki, İran-Ermənistan tandemi Azərbaycana qarşıdır. Buna görə də İrandan və Ermənistandan hər cür radikal addım gözləmək mümkündür.